Qusarda fərdi yaşayış evində dəhşətli partlayış baş verib, hadisə rayonun Hil kəndində qeydə alınıb. Evin mətbəx hissəsində baş verən partlayışdan sonra saniyələr içində ev yanaraq külə dönüb. Ağır yanı xəsarətləri alan evin sakini Faiq Abdullayev Qusar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstənin vəziyyəti orta ağırdır, stabildir. Üçüncü dərəcə termiki yanıqlar var. Başın, boynun nahiyəsinin yuxarı ətraflarda ikinci termiki yanıqlar var. Xəstəyə lazımi tibbi yardım tədbirləri görülmüş, müayinəni və müalicə tədbirləri davam etdirmək üçün cərrahi şöbəsinə yerləşdirilmişdir.